Damla Nəşriyyatı, Çekap 6 sınaq imtihanı, 4-cü sinif sualı 32. Hansı məlumatlar doğrudur? Birinci məlumatımıza nəzər salaq. Quran Ramazan ayında nazil olmuşdur. Bəli, bu doğrudur. Müqəddəs kitabımız olan Qurani Kərim Ramazan ayında nazil olub. İkinci məlumatımız. Ramazan ayına oruculuq ayı da deyirlər. Bəli, bu da doğrudur. Doğru məlumatdır. Üçüncü məlumatımız, oruc tutanlar istədikləri vaxt qida qəbul edirlər. Xeyr, bu yanlışdır. Oruc tutan insanlar gün ərzində qida qəbul etməməlidir. Yalnız onlara müəyyən olunan saatda qida qəbul edə bilərlər. Və dördüncü məlumatımız, müsəlmanlar həcc ziyarəti üçün Mədinəyə gedirlər. Bu da yanlışdır. Müsəlmanlar həcc ziyarəti üçün Mədinəyə deyil, Məkkə şəhərinə yola düşürlər. Çünki müsəlmanların ziyarətgahı olan Kəbə Məkkə şəhərində yerləşir. Bu da yanlış məlumatdır. Yalnız birinci və ikinci məlumatlar doğrudur. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.